Axşamınız xeyir, hörmətli tamaşaçılar. Ötən gün bəşəriyyət koronavirus infeksiyasının yayılma statistikasında psixoloji həddi keçdi. Dünya üzrə 1 milyondan artıq insan COVID-19'a yoluxub. Bu göstəricinin təxminən 24%-i Amerika Birləşmiş Ştatlarının payına düşüb. Almanya'da virus qurbanlarının sayı 7 dəfə artıb. İspanya'da da antirekord qeydə alınıb. Bir gündə ölənlərin sayı 950 nəfər olmaqla ümumilikdə 10 min nəfəri keçib. Portugaliyada karantin müddəti daha 15 gün uzadılıb. Evdən çıxmaq qadağandı. Rusiyada da karantin rejimi uzadılıb və 30 aprel tarixinə dək qadağalar tətbiq olunub. Siyahını uzatmaq da olar, bir faktı da əlavə edək ki, qlobal səviyyədə 3 milyarddan artıq insanın hərəkəti məhdudlaşdırılıb. Ən pis ssenariyə hazır olmalıyıq. BMT-nin baş katibi Antonio Guterres belə deyir. Stat, infeksiyanın yayılma tendensiyasının üfüqü vəziyyətə gətirməkdən çox gerideyik. İlkin mərhələdə 100 min nəfəri yoluxdurmaq üçün xəstəliyə 67 gün tələb olunurdu. Tezliklə hər gün 100 min və daha çox insan yoluxacaq. Razılaşdırılmış və cəsarətli tədbirlər olmadan yeni halların sayı demək olar ki, milyonlara çatacaq. Səhiyyə sistemləri pik gücdə işləməyə məcbur olacaq, iqtisadiyyatlar zəifləyəcək və ən yoxsul insanlara sarsıdıcı zərbə vuraraq ümumi əhalinin rifahına mənfi təsir göstərəcək. Ən pis ssenariyə hazır olmalıyıq və bunun qarşısını almaq üçün əlimizdən gələn hər şeyi etməliyik. Statın sonu. Ən pis ssenarilər hansılar ola bilər? Amerika Birləşmiş Ştatlarından bizimlə canlı bağlantıda olan Gürkan Kumbaroğlu'nun versiyasını eşidəcək. Gürkan bəy, hər vaxtınız xeyir olsun. Hoş bulduk Rıfat Bey, iyi yayınlar. Artıq qeyd olunan məsələyə sizin münasibətinizi bilmək istəyərdik. Hansı mümkün iqtisadi, siyasi və sosial ssenarilər ola bilərmi? Və post pandemiya, post koronavirus dövründə bizi nələr gözləyir? Buyurun. Evet, şimdi iqtisadi olarak bakarsak OECD'nin yaptığı öngörü eve kapanma döneminde her bir aylık kapanma, sosyal uzaklaşma gayri safi yurt içi yansıtla büyüme hızından yüzde olarak 2 puanlık bir düşüş şey tekabül ediyor. Yani %4'lük bir büyüme hedefi mi vardı? 3 ay kapandınız. Eksi %2 olacak. Şimdi ama bu gayri safi yurt içi hasıla üzerine etkiler yine OECD %15 ile 35 arasında değişen rakamlar açıklanmış ülkelere göre. 15 İrlanda'ya vermiş, 35 Yunanistan'a vermiş mesela. Niye İrlanda o kadar az ki? İrlanda'da da koronavirüs vakası çok. İrlanda'da teknoloji şirketleri çünkü merkez kurmuş. Ve teknoloji sektörü, şimdi ne yapıyoruz? Artık toplantılar hepsi online oluyor. Teknoloji sektörü bu işten karlı çıkacak sektörlerden bir tanesi. Şimdi sektörel olarak bakmak lazım bu işlere. Her ülkenin sektörel hangi sektörleri batmakta, hangi sektörleri çıkmakta. Olumlu etkilenenler de var. Bununla birlikte uluslararası ticaret tabii ki. Yani arz zincirlerinde Amerika şirketlerinin bakın 1/4'ü Çin merkezli supply arzda sıkıntı yaşıyor bugün. Ve arz zincirlerinde bu sıkıntıyı kaldırmanın da arayışı içerisindeler. Bütün bunlar olurken dolayısıyla bir dönüşüm yaşanıyor. Yani artık hiçbir şey eskisi gibi olmayacak. Korona, post korona dediğiniz dönemde. Bu travma da böyle hızla gitmeyecek. Şimdi Amerika Birleşik Devletleri'nde 2,5 aylık, ben Washington'dayım şimdi, 2,5 aylık sokağa çıkma yasağı dönemi var. 10 Haziran'a kadar sokağa çıkma yasağı devam ediyor. 2 trilyon dolarlık bir paket ayrıldı ekonomiyi ayakta tutabilmek için. Bu Haziran'dan sonraya sarkarsa tam bir felaket. Bu 2 trilyon dolarlık paket içinde yani tamamen fakir durumda olan, ihtiyaçlarını karşılamak durumunda olan bir halk söz konusu. İşte sosyal sorunlar da orada başlıyor, sosyoekonomik. Nitekim Washington merkezden haberler geliyor. Yağmalar başlamış bir takım semtlerde. Artık bütün dükkanlar kapalı, önlerine kepenkler çekiliyor vesaire. Ama ona rağmen, sokağa çıkma yasağına rağmen yağmalar başlamış. Böyle sosyoekonomik sorunlar. Diğer taraftan uluslararası ilişkiler açısından bakarsanız Amerika Birleşik Devletleri artık
Rusya ile Suudi Arabistan'ın anlaşmasını istiyor petrol şeyinde. Yani petrol fiyatlarının da talebin sıfırlandığı bir dönemde tabii. Yeri gelmişken hemen o Ayrı bir tweetten konu oldu. sonra biz fiyatlarda artımın da şahidi olduk. Hele bugün ərzində de artık bunun şahidi. Evet. Evet ama 20 milyon varillik bir azalma var yani talepte. Dolayısıyla çok ciddi bir kısıntı arz tarafında gitilmesine gerekiyor ki yani fiyatlar tekrar arz talep dengesiyle yükselebilsin. Orada da çünkü Amerika'daki üreticiler de artık zor durumda bu petrol fiyatlarıyla. Dolayısıyla bütün küresel ekonomilerde böyle sıkıntılar var ama bu her ülkenin girdi çıktı ilişkisine ve uluslararası ticaret ilişkisine detaylı bakmak lazım. Mesela Almanya otomotiv sektörü bitti. Kim alıyor artık otomotiv? En büyük ciddi kaybı Almanya'nın otomotivden. AVM artık AVM ticaret hani böyle sektörel sektörel detaylı bakmak çalışmak lazım ki bunları da şu anda buradaki şu andaki çalışmaları da buna odaklı zaten. Çok teşekkür ederim Gürkan Bey. Ben teşekkür Sağ ederim. Olun. Dünya üzrə 1 milyondan artıq faktın Azərbaycana ait hissəsinə gəldiyi də ötən gün daha 43 yığılma faktı qeyd alınıb. Onlardan 7 nəfərinin vəziyyəti ağır, 12 nəfərin ki orta ağırdır, digərlərinin səhhəti stabildir. İndiyə də ölkə üzrə 443 nəfərin infeksiyaya yoluxma faktı qeyd alınıb. Onlardan 32 nəfəri müalicə olunaraq sağalıb, 5 nəfər vəfat edib. 406 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Koronavirus pandemiyasının dünya iqtisadiyyatına vurduğu zərbə milyardlarla ölçülür. Yeni növ virus aparıcı iqtisadiyyata malik dövlətlərin qurduğu ənənəvi iqtisadi münasibətləri də yeniləyib. İndi əksər ölkələr qapalı sistemə keçərək daxili imkanlar hesabına iqtisadi artım tempini qorumağa çalışırlar. Azərbaycan dövləti COVID-19 virusunun ziyanlarından yan keçmək üçün sosial iqtisadi inkişafın spesifik alətlərindən istifadə etməyə çalışır. Burada şübhəsiz elə infeksiya ilə eyni dövrə təsadüf edən neftin qiymətlərinin aşağı düşməsi faktorunun da təsiri olmamış deyil. Bu vəziyyət beynəlxalq iqtisadi inkişaf üçün mühüm siqnaldır. Çünki koronavirus xəstəliyinə qarşı mübarizə iqtisadi fəallığı maksimal dərəcədə azaldır və həmin fəallığı bərpa etmək xeyli vaxt aparır. Azərbaycanda bu ilin dövlət büdcəsinin icrası ilə bağlı hər hansı bir problem görünmür. Bütün sosial öhdəliklərin tam yerinə yetirilməsi, sosial infrastruktur layihələrinin icrası nəzərdə tutulur. Bununla belə, büdcə xərclərinə yenidən baxmaq və təcili olmayan proqramları sonraki mərhələlərə qədər təxirə salmaq da istisna deyil. Lakin bu heç də sözügedən layihələrdən tam imtina etmək anlamına gəlmir. Bakı-Sumqayıt yolunun genişlendirilmesi çerçevesinde görülen işlerle tanış olan Moskva prospekti ile 20 Yanvar küçəsinin kəşfiyatındakı piyada keçidinin açılışında iştirak eden Prezident İlham Əliyev, əhali artımının iqtisadi fəallığının artmasıyla müşahidə olunduğunu deyərək, sosial infrastruktur layihələrinin həyata keçirilməsinin bundan sonra da davam etdiriləcəyini qeyd edib. Bakı şəhərində son illər ərzində bir çox yol nəqliyyat layihələri icra edilmiştir ve eğer bu layihalar icra edilmeseydi bugün Bakı'da tıxaçdan tərpənmək mümkündü. Bəli canım. Onlarla körpü, yol qoşaqları, yeni yolların çəkilişi, yolların genişlendirilmesi, yol çəkilişində nəzərdə tutulan standartlar təsadüfü deyir ki, Davos Ümumdünya İqtisadi Forumu Azərbaycanda yol təsərrüfatının keyfiyyətini ən yüksək qiymətlərlə fərqləndirir və yolların keyfiyyətinə görə biz dünyada 30-cu yerlərdəyik. Ancaq əhali artır, fəallıq artır. Baxmayaraq ki, indi koronavirus dövründə iqtisadi fəallıq aşağı düşüb, amma bu müvəqqəti məsələdir. Bu xəstəliyə qarşı mübarizə yekunlaşandan sonra iqtisadi fəallıq bərpa ediləcək.
Məlum olduğu kimi Nazirlər Kabineti yanında operativ qərargah 5 aprel 2020-ci il saat 00:00-dan etibarən xüsusi karantin rejimində yeni hərəkət məhdudiyyətlərinin tətbiqinə başlayır. Nəzərdə tutulmuş təşkilat və müəssisələrin əməkdaşları istisna olmaqla, yeri gəlmişkən bu məlumatlar ətraflı şəkildə kütləvi informasiya vasitələrində dövr edir. Bütün digər şəxslər yaşayış yerini tərk etmək üçün icazə almaq məqsədi ilə 8103 nömrəsinə SMS məlumat göndərməlidirlər. Məlumatın mətnində 1, 2 və ya 3 rəqəmi yazılmalı, eyni zamanda şəxsiyyəti təsdiq edən sənədin seriya və məlumatı qeyd edilməlidir. 1. Təxirə salınmaz tibbi zərurətlə və ya qrafik üzrə müalicə almaqla əlaqəli. 2. Ərzaq və digər gündəlik tələbat mallarının, habelə dərman vasitələrinin alınması, bank və poçt xidmətlərindən istifadə etmək üçün. 3. Yaxın qohumun dəfnində iştirak etmək üçün nəzərdə tutulub. İndiki halda biz azı 3 məsuliyyətlə üzrəyik. Birincisi, fərdi məsuliyyət. Yəni, təcrid olunmaqla ilk növbədə özümüzü xəstəlikdən qoruyuruq. İkincisi, sosial məsuliyyət. İndi hər kəs həm də hamı üçün məsuliyyət daşıyır. Yəni, hər birimiz ətrafımızdakı insanlara görə məsuliyyətliyik. Doğmalarımızı, ətrafımızı, tanıdıqlarımız, tanımadıqlarımızı, indi hər kəsi qorumaq məsuliyyəti hər birimizin üzərindədir. Fərdi və sosial məsuliyyətini dərk etməyənlərə qarşı isə ictimai qınaq da təsirli rol oynaya bilər. Deməli, hər birimiz ətrafımızdakı insanların da qaydalara riayət etməyə dəvət etməliyik. Qaydalara etinasız yanaşanlar və ya ondan sui-istifadəyə cəhd edənlərsə hüquqi məsuliyyətlə üz-üzə qalacaqlar. Məsələnin qanuni tərəfini Milli Məclisin deputatı Arzu Nağıyevlə müzakirə edəcək. Arzu müəllim, xoş gördük sizi. Təşəkkür edirəm. Çox sağ olun. Mən sizi salamlayıram. Artıq bizim verilişimizin əvvəlində də qeyd olundu ki, dünyanın yarısından çoxu karantindədir və belə deyək, fərdi azadlıq ictimai öhdəliyi ilə müqayisədə ikinci plana keçib. Bəs qaydalara necə əməl edə bilirikmi? Düşünürəm ki, siz düz qeyd etdiniz. 3 məsələdən başlamaq lazımdır. Hər bir insan özü özlüyündə bir fərdi məsuliyyət daşımalıdır. Və özü ilk növbədə bu yoluxdurucuya və yaxud yoluxma ehtimalına olan bir şəxsə çevrilməməlidir. Bu baxımdan ilk növbədə özü bir fərdi məsuliyyət daşımalıdır. Digər məsələ, ikinci məsələ, təbii ki, bu təcrid olunmadan kənara çıxarsa, artıq tək özü üçün deyil, həm də ətrafdakılara həm yoluxdura bilər, eyni zamanda özü yoluxma ehtimalı ilə üzbəüz ola bilər. Buna görə də hər hansı bir addımı atanda fikirləşməlidir ki, tək özü üçün deyil, eyni zamanda digər şəxslər üçün də bu məsuliyyət daşıyır. Üçüncü məsələ təbii ki, bunun hüquqi tərəfidir. Mən düşünürəm ki, demək olar ki, Azərbaycan rəhbərliyi, cənab prezident, bütün bu proseslərin hamısına təsəvvür edin, məhdudiyyətlərin qoyulmasından son bundan hər hansı bir problem çəkə biləcək vətəndaşa qədər bütün hamısının məsuliyyətini də izah etdi. Eyni zamanda onların bu təcrid olunmada dəyəcək zərərini istər iqtisadi, istər mənəvi, istər digər zərərlərini də dövlət tərəfindən boynuna götürdüyünü bir daha qeyd etdi. Və bu istiqamətdə də çox müvafiq addımlar atılır. Artıq qalır o məsuliyyətin icrası. Hər bir vətəndaş başa düşməlidir ki, bu milli təhlükəsizliyə, eyni zamanda dövlət təhlükəsinə bir təhdidin bir elementidir. Bu karantin rejimində o fikirləşməlidir ki, gələcək genofonddan söhbət gedir. Hər bir xəstələnən şəxs, hətta müalicə olunsa belə, bu sonradan ikinci dəfə yoluxmamaq üçün, daşıcıya çevrilməmək üçün öz məsuliyyətini dərk etməlidir. Və düşünürəm ki, bütün bu karantin rejiminə tam şəkildə o riayət eləməlidir. Artıq müasir texnologiyalardan da istifadə edərək, texnikadan da istifadə edərək bu proseslər digər həm virtual şəkildə tənzimlənəcək, eyni zamanda real şəkildə tənzimlənəcək. Məlumdur ki, bizim həkimlər əlindən gələni edir ki, sabahsı gün bu say çoxalsa, digər fəsadlar olsa, bunun qarşısını almaq mümkün olsun. Bəri başdan hər bir vətəndaş öz məsuliyyətini dərk etməlidir ki, yer çatmaya bilər, həkim personalı çatmaya bilər. Buna görə də tam şəkildə bunun qarşısı alınmalıdır. Bundan başqa, hüquq mühafizə orqanları hansı ki birbaşa bu məsuliyyəti öz üzərinə götürərək bu məhdudlaşdırılma məsələsində öz peşələrini yerinə yetirirlər. Burada da onlara qarşı, onların irəli sürdüyü hər hansı bir hüquqi qaydaları əməl etmək hər bir Azərbaycan vətəndaşının borcudur. Təbii ki, həmin hüquq mühafizə orqanının əməkdaşları da
vətəndaşları tam şəkildə öz məsuliyyətlərini başa salmaq üçün paralel olaraq maarifləndirici işləri də aparmalıdır. Digər məsələ dezinfeksiya məsələsi, mütəmadi olaraq bütün bu gigiyena məsələlərini hər bir vətəndaş həm öz məişətində, həm də asılı olaraq harda olmasında asılı olmayaraq demək istəyirdim. Yəni bunları tam şəkildə bu məsuliyyəti dərk etməli və buna hər tərəfli riayət etməlidir. Çox təşəkkür edirəm Arzu mənim fikirlərinizə görə. Mən də sizə təşəkkür edirəm. Qoruyun özünüzü. Sağ olun, siz də. Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadənin abituriyent, məzun, müəllim və valideynlərə müraciətindən həndəsi silsilə ilə bağlı hissəsi inanıram ki, marağınıza sahib olacaq. Stat. Təsəvvür edin ki, hər hansı bir gölün səthində su zambağı bitib və onun yarpaqları həndəsi silsilə ilə artır. Başqa sözlə, hər bir yarpaqdan gün ərzində daha bir yarpaq yaranır. Bu, hər gün zambağ yarpaqlarının iki dəfə artmasına sahib olur. Tutaq ki, 60 gün ərzində zambağ yarpaqları gölün səthini tamamilə örtür. Sizcə, zambağ yarpaqlarının gölün səthinin yarısını örtməsi üçün neçə gün keçməlidir? İlk ağla gələn cavab adətən 30 gün olur, lakin doğru cavab 59 gündür. Yəni, zambağ yarpaqlarının gölün səthinin birinci yarısını örtməsi üçün 59 gün lazım olsa da, ikinci yarısını örtməsi üçün cəmi bir gün lazımdır. Bəs sizcə, bu hesabla gölün səthinin 1%-i neçənci gündə örtülür? Cavab 53-cü gündür. Yəni, yayılmanın 0-dan 1%-ə çatması üçün 53, 1%-dən 100%-ə çatması üçün cəmi 7 gün lazımdır. İndi isə bu məsələni pandemiyaya tətbiq edək. Tutaq ki, hər hansı ölkənin vətəndaşları düşünür ki, virusun ölkədəki yayılma faizi çox aşağıdır və ümumilikdə ölkə üçün heç bir təhlükə törətmir. Buna görə də öz normal həyatlarına davam edirlər və heç bir qabaqlayıcı tədbir görmürlər. Hesab edək ki, virusa yoluxan hər bir insan orta hesabla cəmi bir başqa insanı yoluxdurur. Bu şəkildə pandemiyanın yayılması 1%-ə çatdıqdan sonra cəmi bir həftə ərzində bütün ölkə əhalisi yoluxmuş olacaq. Məhz buna görə də pandemiyaya mümkün qədər tez müdaxilə edilir və sərt tədbirlər görülür. Statın sonu. Sərt tədbirlərin görüldüyü ölkələrdən biri də Fransadır. Elə bu ölkədən son məlumatları bizə xüsusi müxbirimiz Elzar Ağayev çatdıracaq. Elzar, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Biz bilirik ki, Avropanın digər ölkələrində də artıq məlumat da verdiyi antirekordlar təəssüf ki, qeydə alınır. Bu, İki gün əvvəl Almanya'da baş verdi, ötən gün İspanya'da da baş verib. Fransa'da necədir vəziyyət? Buyurun. Rüfət, təəssüf ki, ən böyük antirekord elə Fransa'da qeyd alındı ötən gün. Bir gün ərzində ölənlərin sayı 1355 nəfər oldu. Və beləcə Fransa'da koronavirusdan həyatını itirənlərin sayı 5387-yə çatdı. Yolxanların sayı isə 60000 ətrafındadır. Və xəstəxanada olanlardan 2301 nəfəri reanimasiya şöbəsindədir. Əvvəllər əgər biz Fransada koronavirusun statistikası haqqında məlumat verirdiksə, artıq konkret böhran yaşandığını deyə bilərik və bu böhran ilk növbədə özünü səhiyyə sistemində göstərir. Xəstəxanalarda, əksər xəstəxanalar dolub və xəstəxanalarda yer yoxdur. Xəstələrin, yeni gələn koronavirus yoluxanların yerləşdirilməsi üçün əlavə tədbirlər görülür və eyni zamanda Fransa Səhiyyə Nazirliyi ehtiyatda olan tibb işçilərini köməyə çağırıb. Burada təqayüddə olan tibb işçiləri, eyni zamanda ixtisası səhiyyəyə aid olan, amma başqa sahədə çalışan insanlar nəzərdə tutulub, Səhiyyə Nazirliyi məhz bu cür insanları köməyə gələrək xəstələrin müalicəsində iştirak etməyə çağırıb. Eyni zamanda ölənlərin sayı həddən artıq sürətlə artdığına görə morqlarda da yer çatışmazlığı özünü göstərir və Fransa hökuməti alternativ olaraq bəzi ərazilərin morqa çevrilməsi haqqında qərar verir. Məsələn, Paris yaxınlığında yerləşən Rangis bazarının, meyvə-tərəvəz bazasının morqa çevrilməsi haqqında artıq iş gedir, morqa çevrilməsi ilə bağlı. Mən çox üzr istəyirəm, Elzar, biz bu hadisəni elə Madriddə buz meydançasının morqa çevrilməsində də bir analogiya apara bilərik yəqin ki. Təəssüf ki, bu digər ölkələrdə. Bəli, eyni ssenari yaşanır, təəssüf ki, ölənlərin sayı artdıqca. Nəyə görə? Çünki meyvə-tərəvəz bazasında böyük soyuducular olduğuna görə, buradan morq kimi istifadə
edilməsi məqsədə uyğundur. Yeri gəlmişkən elə İspaniyada da məhz bu səbəbdən buz meydançasından istifadə olunurdu. Nəyə görə son 3 gündə ölənlərin sayı bu qədər sürətlə artıb, Rüfət? Onun da əsas səbəbi kimi virusun qocalar evlərinə yol tapması göstərilir. Fransada 1 milyon insan qocalar evində yaşayır və bu virus getdikcə sürətlə qocalar evlərində, sosial müəssisələrdə yayılmaqdadır. Artımın da ölənlərin sayında artımın da qeydə alınması bu səbəbdən baş verir. Belə deyək, ətrafımızda koronavirus dairəsi getdikcə daralmaqdadır, Rüfət. Artıq mən sizə məlumat vermişdim, tanıdığımız insanlar arasında ölənlər, yoluxanlar var. Fransada həyatını itirmiş insanlardan 60-ı Türkiyə vətəndaşıdır. Onların bir çoxunu biz tanıyırdıq. Belə bu yaxında sizin də görüntüdə gördüyünüz Səlahəddin Yörük, Türkiyə diasporunun tanınmış üzvü vəfat edib və onu artıq cənazəsini Türkiyəyə göndəriblər. Şəxsən tanıyırdım. Biz diaspora tədbirlərində, ümumiyyətlə Türkiyə ilə bağlı tədbirlərdə dəfələrlə görüşmüşdük və bu insan təəssüf ki, həyatını itirib. Eyni zamanda qeyd edim ki, bir haşiyə çıxın burada, həlak olanların, daha doğrusu koronavirusun qurbanına çevrilən insanların, türk əsirli insanların Türkiyəyə göndərilməsi Türkiyə hava yollarının kargo xidməti vasitəsilə həyata keçirilir və yalnız cəsədlərin, yalnız cənazələrin göndərilməsinə icazə verir. Bir nəfər belə onun müşahidə etməyə icazə verilmir. Yəni, Fransa və Türkiyə sərhədlərini bu qədər qapadıb. Digər bir şəxs, görkəmli hüquqşünas, bütün Fransada tanınan hüquqşünas Le Camara hazırda ağır vəziyyətdədir. Süni nəfəs aparatına qoşulub bu şəxs, xəstəxanadadır. Bu şəxs də mən çox yaxşı tanıyırdım, dəfələrlə görüşmüşdük. Təkcə mən yox, mənə elə gəlir ki, Le Camara'nı Azərbaycanda da yaxşı tanıyırlar, çünki bu hüquqşünas... Forumlarda bütün Fransada yaxşı gəlmişik. Bəli, bu şəxs bütün Fransada Azərbaycanın ərazi bütövlüyünü təbliğ edən bir şəxs idi və hətta Azərbaycanda, Bakıda, Dağlı Qarabağ və ətraf ərazilərdə qeyri-qanuni fəaliyyətlərlə bağlı forumda iştirak etmişdi, məruzə etmişdi. Hazırda Le Camara həyat, ölüm, qalım mübarizəsi verir, süni nəfəs aparatına qoşulub. Eyni zamanda bir çox şəxsin tanıdığımız şəxslərin adını çəkmək olar. Engin Akgürbüz, Türkiyəli jurnalist, bizim həmkarımız hazırda xəstəxanadadır. Bax, bu formada bir kriz yaşanır. Rüfət, əgər vaxtımız varsa, biraz da iqtisadi zərərlərə toxunmaq istəyərdim yenə. Bu da çox vacibdir. Daha doğrusu Fransada artıq iqtisadi zərərlər də geniş yayılmaqdadır. Virusun vurduğu zərərlər təbii ki, ən çox özünü turizm sektorunda göstərir. Hesablanıb ki, aprel ayı ərzində Fransa turizm sektoru nə az, nə çox 10 milyard avro ziyan edəcək. Və bu sahədə çalışan 400 min şəxs artıq öz iş yerini itirib. Rüfət, Fransadan son məlumatlar. Təşəkkür edirik. Təşəkkür edirik əzəm məlumatlarınıza görə. Özünüzə yaxşı baxın. Çox sağ olun. Sağ olun, sağ olun, uğurlar sizə. Fransa ilə yanaşı Avropa qitəsində ən ağır vəziyyət İtaliya, İspaniya, Belçika və Niderlandda da müşahidə edilir. Səhiyyə sisteminə düşən ağırlığı çəkmək üçün müxtəlif həll yolları tətbiq olunur. Əməkdaşımız Vüqar Ələskərovun araşdırmasını izləyək. Martın ilk 10 günlüyündə COVID-19 pandemiyasının ocağı Çin idisə, son 2 həftədə vəziyyət kəskin dəyişib. Wuhan şəhərində həyat normal axarda döndüyü halda İtaliya, İspaniya və Amerika Birləşmiş Ştatlarında bunun əksi baş verdi. Koronavirus pandemiyası əhalinin davranışının səhiyyə sisteminə təsirini də ortaya qoydu. Bir qədər əvvələ qayıdaq. Martın əvvəllərində İtaliyalı həkimlərin ciddi tədbir görülməzsə, səhiyyə sisteminin çökəcəyi ilə bağlı xəbərdarlığına məhəl qoyan olmadı. Proqnoz özünü cəmi 10 günə doğrultdu. Süni tənəffüs aparatları bir yana, adi palataların çatışmadığı ölkədə səhiyyə böhran vəziyyətində işləyir. Hətta vəziyyət o həddə çatıb ki, 60 ildir blokada şəraitində yaşayan Kubada bu ölkəyə tibbi yardım etdi. 3 ay əvvəl bizim Çinlə sərhədimiz yoxdu, narahat olmağa dəyməz deyən İspaniya bugün xəstələrin sayına görə yalnız Amerika Birləşmiş Ştatlarından geri qalır. Ölkədə hər gün daha bir idman zalı xəstəxanaya çevrilir. Amma hələ də yoluxmanın tempini azaltmaq mümkün olmayıb. Çünki hər iki ölkədə sosial təcrid rejimi sərtləşdiriləndə artıq iş işdən keçmişdi. Muzeylərin, məktəb və idman zallarının xəstəxanaya çevrilməsi təkcə İspaniyada baş vermir. Artıq bir neçə Avropa ölkəsi bu üsula son çarə kimi baxır. Təxminən 60 min nəfərin COVID-a yoluxduğu Fransada isə xəstələri hərbi aviasiya başqa şəhərlərə daşıyır. Virusun kütləviləşdiyi ölkələrdə həkimlər 19-cu əsrdə böyük rus cərrahı Pragovun tətbiq etdiyi metoda qayıdıblar. Yəni, ümidsizə deyil, sağalma ehtimalı çox olan xəstəyə yardım etmək.
sülh dövründə bu yanaşma Hipokrat andına zid olsa da, İtalyalı təbiblərin nisbətən gənc insanları sağaltmaq üçün başqa variantlar yoxdur. Amma bu yanaşma həkimlərin psixikasında dərin iz buraxır. Pandemiyanın yayıldığı ölkələrdə koronavirusdan dolayı yolla ölən insanların sayı da artır ki, bunun çox sadə səbəbi var. Bütün səhiyyə sistemi infeksiyanın mübarizəyə səfərbər olduğu üçün digər pasiyentlərə qulluq etməyə sadəcə olaraq vaxt yoxdur. İtaliya, İspanya və Fransada təqayüdə olan tibb işçilərinin də işə çağırılması vəziyyəti dəyişməyib. Axı minimal texniki vasitələrin çatışmadığı yerdə ən peşəkar həkim də acizdir. Təkcə bir faktı deyək ki, süni tənəffüs aparatında bir xəstə orta hesabla 10 gün keçirir. Bu günlərdə bir Çinli virusoloq Avropalı həmkarları ilə WhatsApp qrupunda müzakirə zamanı belə bir fikir işlətmişdi. Koronavirusla mübarizədə inzibati metod tibbi metoddan daha səmərəlidir. Pandemiyanın ilk dəfə ortaya çıxdığı ölkənin vətəndaşının sözündə böyük həqiqət gizlənir. Odur ki, hazırki durumda insanların özünü təcrid etməsindən yaxşı profilaktik tədbir yoxdur. İnsanlar anlamalıdırlar ki, həndəsi silsilə ilə artan yoluxmaya tibb müəssisələrinin, həkimlərin də eyni riyazi metoda uyğun cavab verməsi sadəcə mümkün deyil. Vüqar Ələsiyarov, Nuray Mustafa, xüsusi olaraq koronavirus info üçün. Kamran müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, axşamınız xeyir olsun, necəsiz? Sağ olun, təşəkkür edirik verilişimizə qoşulduğunuza görə və sağlam olasınız. İlk növbədə bunu arzulayırıq. Mən təşəkkür edirəm. Kamran əm, yəqin ki, həm yerli ictimaiyyəti, həm dünya ictimaiyyətini maraqlandıran birinci sual ondan ibarətdir ki, bu virusa qarşı vaksin nə vaxt yaradılacaq? Əslində, bir mütəxəssis kimi sizin proqnozunuzu eşitmək istəyərdik. Çünki bu, ümumi qlobal qeyri-müəyyənlikdə hansısa konkret proqnoz vermək yəqin ki, hələ ki tezdir. Yoxsa necə? Təşəkkür edirəm bir daha məni dəvət etdiyiniz üçün. Dediyiniz kimi, artıq bugün dünyada ixtisasından, peşəsindən asılı olmayaraq, hamının bir nömrəli gündəm maddəsi təəssüf ki, bu koronavirus pandemiyası olub. Bəli, mən də birbaşa ixtisasım bu sahə olmasa da bir həkim kimi və Azərbaycanda bir səhiyyə işçisi kimi bu mövzunu çox yaxından təqib edirəm. Son 15 gündə aparılan, nəşr olunan tədqiqatlara baxdığımız zaman əslində koronavirusun mutasiyasının bu qədər sürətli olmadığı aşkarlandı. Və bu əslində hadisənin öz içində baxdığımız zaman çox böyük bir müsbət xəbərdir, şad xəbərdir. Çünki mutasiyanın az olması bizim daha qısa zamanda peyvəndə sahib olacağımızı göstərir. Kamran əm, qısa zaman dediyi də təxminən nə qədər nəzərdə tutulur? Çünki fərqli rəqəmlər səs, 3 var, 6 ay var. Bir peyvəndin hazırlanması üçün 12-18 aylıq bir vaxt tələb olunur. Amma təbii bu, qeyd etdiyim kimi, normal şərtlər daxilində. Çünki peyvənd əvvəlcə heyvanlar üzərində eksperiment aparılmalıdır və sonra 3 fazalı bir insan üzərində bunun tədqiqatı aparılmalıdır ki, sonra kütləvi bunun istifadə olunmasına başlanılsın. Amma təbii bu pandemiya həqiqətən insanlıq tarixində çox az rast gəlinən sürətlə yayıldığı üçün alimlər də bu iş üzərində daha sürətlə çalışırlar və artıq həm Amerika Birləşmiş Ştatlarına, həm Çin Xalq Respublikasında və bir çox başqa ölkələrdə də artıq 7-dən çox peyvənd layihəsi üzərində iş gedir. Və burada yenə alimlər 12-18 ay müddətini bildirməklə bərabər bəzi proqnozlar bu ilin axırına qədər peyvəndə sahib olacağımızı göstərir. Təbii ki, koronavirusa qarşı təsiri olan bir peyvəndin əldə olunması bizim insanlıq olaraq və həkimlər olaraq bu virusa qarşı, bu düşmənimizə qarşı çox vacib, effektiv bir silaha sahib olmağımız deməkdir. İcazənizlə burada mən peyvənddən söhbət açılmışkən bir məqamı da vurgulamaq istəyirəm. Bu da bu sahə üzrə aparılan tədqiqatlarda çox vacib istiqamətdir. O da ondan ibarətdir ki, xəstəliyi keçirmiş, koronavirusu keçirmiş insanların qanından əldə edilən antitelləri və ya anticisimləri ayıraraq xəstəliyin müalicəsində istifadə etmək hadisəsidir. Bu da əslində prinsip olaraq aşılama və ya peyvənd məsələsinə əsaslanır. Çünki peyvənddə də biz əslində o virusun belə deyim, çox aşağı dozalarda orqanizma daxil olmasına və orqanizmada müdafiə cisimləri dediyimiz antikorların əmələ gəlməsinə səbəb olur. Eyni mexanizma peyvənd hazırlanana qədər
daha yaxın müddətdə bizim sahib olacağımız bir metod kimi mən xəstəliyi keçirmiş insanlardan antikorların, yəni anticisimlərin əldə olunması və bunun insanların müalicəsində istifadə olunmasına daha qısa müddətdə real olaraq baxıram. İnanıram ki, bunun üzərində də çox sürətli tədqiqatlar aparılır və inanıram ki, bu bizə peyvənddən daha qısa müddətdə həkimlərin istifadəsinə veriləcək və biz xəstələrimizin müalicəsində bu metoddan istifadə edə biləcək. Çox təşəkkür edirəm. Sağ olun fikirlərinizə görə. Mən təşəkkür edirəm. Qlobal pandemiyanın milli iqtisadiyyat və insanların gündəlik həyatına təsiri qaçılmazdır. Lakin hazırda Azərbaycan hökuməti hadisələrə çevir reaksiya verərək makroiqtisadi sabitliyin qorunması, iqtisadi dayanıqlılığın təminatı və sahibkarlıq subyektlərinin mənfi təsirlərdən yan keçməsi məqsədi ilə ciddi addımlar atır. Həm də sosial qayğıya ehtiyac duyan təbəqəyə xidmət formaları təqdim edilir. Bu və digər məsələlər haqda biz Milli Məclisin deputatı Nigar Arpadarayı ilə söhbətləşəcəyik. Nigar xanım, xoş gördük sizi. Axşamınız xeyir. Təbii ki, insanların gündəli həyat tərzi dəyişdirilib, vərdişlər dəyişdirilib və statistikaya əsasən dünya əhalisinin 3 milyarddan artığı, yəni obrazlı desək, yarıdan çoxu bu karantin rejimindədir və bu vərdişlərin dəyişilməsi həm də bir təsirdir təbii ki, hər bir kəsə. Lakin bundan yan qaçmaq üçün ölkəmizdə tətbiq olunan mexanizmləri siz necə effektivliyini qiymətləndirirsiniz? Çox sağ olun. Hər şeydən öncə, yəni hər kəsi salamlayıram mən də. Gördüyünüz kimi, yəni Milli Məclisin deputatları da artıq bir çox hallarda iş rejimində onlayna keçiblər, onlayn sistemə keçiblər. Komitəmizin görüşləri onlayn olaraq keçirilir. Zərurət olmadan çalışırıq ki, biz də çıxmayaq və hamını buna səsləyirəm. Dövlətimizin apardığı ümumiyyətlə bütün siyasətlə bağlı onu bildirə bilərəm ki, yəni ki, çox-çox düşünülmüş və ciddi bir paketlər hazırlanır indi. Bir müddət öncə artıq İqtisadiyyat Nazirliyimiz də müəyyən elədi, bunu elan elədi ki, bu məncə çox önəmli bir paketlərdir. Çünki burada söhbət nədən gedib? İlk öncə ondan gedir ki, uzun müddətli dəstəkdən söhbət gedir. Dəstəyin maliyyə həcminə baxsaq, bu 2,5 milyard manata bərabər olan bir dəstəyin maliyyə tərəfi var bunun. Və məsələn, biz əgər özümüzü qonşularımızla müqayisə eləsək, indi məsələn, mətbuatda da var ki, Rusiyada, Rusiya dövlətinin elədiyi dəstəyin, məsələn, əgər məbləğinə baxsaq, bu ümumi daxili məhsulun 1,3%-dirsə, bizdə bu 3%-dir. Yəni, onlarda 1,5%-dir, bizdə 3%-dir. Yəni, bu onu göstərir ki, biz çox ciddi olaraq hazırlaşmışıq. Yəni, dövlət tərəfindən işlər görülür, həm sosial tərəfindən, həm burada həm sahibkarlara, həm mikro bizneslərə, həm böyük sahibkarlara dəstək nəzərdə tutulubdur. Həm muzla işləyən işçilərə nəzərdə tutulubdur burada. Elə insanlar var ki, məsələn, yeni bu paketlərə mən də nəzər saldım. Orada, məsələn, 300 mindən çox insanın əmək haqqısının yarısını demək olar ki, dövlət ödəyəcək. Yəni, bu işlər görülür. İndi önəmli olan bizim vətəndaş olaraq o məsuliyyəti dərk etməyimizdir. Və bilirsiniz, biz hər zaman söylüyürdük ki, biz yaşlılara qayğı bizim ənənəmizdir, bizim qanımızdadır. Məsələn, bu hörmət və s. bizim qanımızdadır. Məncə bu indi sınaqdır ki, biz bunu doğrudan da göstərək. Və göstərək nə ilə? Göstərək hərəkətlərimizlə, göstərək məsuliyyətimizlə. Evdə oturma, evdə qal mesajı verilirsə bizə, çalışaq evdə qalaq. Yəni, dəstək eləməliyik bir-birimizə, əlbəttə, yəni, yaşlılarımıza da dəstək olmalıdır, yəni, o az təminatlı ailələrə də. Amma bu, mövcud karantin şəraitinə uyğun olmalıdır. Biz evdən çalışmalıyıq, çıxmayaq. Yəni, mən sizə səmimi söylüyüm ki, bir neçə gün öncə Mehriban xanımın bizə müraciəti oldu. O qədər səmimi müraciəti oldu. Bir ana olaraq, bir həyat yoldaşı olaraq, bir xanım olaraq o bizə, xalqımıza müraciət elədi ki, xahiş edirəm, zərurət olmadan evdən çıxmayın. Məncə bunu hər birimiz dinləməliyik və məncə hər birimiz özümüz üçün bir dərs götürməliyik bundan ki, yəni ki, doğrudan da dövlət çalışır, bütün dünya görürsünüz ki, çabalıyır, bütün dünya çalışır ki, bu böhran vəziyyətindən çıxsın. Hər şey insanların səhhəti üçün, insanların sağlamlığı üçün edilirsə, biz də ən azı, yəni bu bizdən asılı olan şeyləri evdə qalırıqsa, zərurət olduqda çıxırıqsa o hiqiyyana qaydalarını əməl etməyi eləyə bilərik hər halda. Və mən ona görə xalqıma üst tuturam. Mən özüm də, məsələn, Milli Məclisin deputatı olaraq əlbəttə biz çıxmalı oluruq. Yəni, bu bizim işimizdir. Lakin
minimuma indirmişik. Komitəmizin iclasları online olarak keçirilir. Zərurət olarsa, əgər çıxmalı oluruqsa, əlimizdə əlcəklərimiz olur. Bütün gigiyena qaydalarına əməl etməyə çalışırıq. Hətta Milli Məclisin dinləmələri zamanı bizim bir çoxumuzun üzərimizdə maskamız var idi. Yəni, ən azı xalqımıza üst tuturam ki, məsuliyyətli olaraq xahiş edirəm, daha disiplinli olaq. Yəni, bu da keçəcək. Yəni, və biz xalq olaraq, bu bizim indi birliyimizdir. Birliyimizi göstərək, bir yerdə olaq və səbirlə, panikaya ehtiyac yoxdur. Sadəcə səbirlə bu prosesdən keçməliyik. Nigar xanım, siz evdə qal məsələsinə toxundunuz və elə evdə qal həştəqi ilə müxtəlif ölkələrdə müxtəlif interpretasiyalar, məsələn, sizin doğma, stay at home və digərləri evdə qal. Dünyada artıq bu geniş popülarlıq qazanır və sosial şəbəkələrdə də müxtəlif formalarda, yəni buna yumoristik yanaşanlar da olur, ciddiyən təkliflər verənlər də olur. Biz sizin münasibətinizi öyrənmək istəyərdik. Çünki evdə qalaq nə edək sualı var və bu sualın cavabını Nigar Arpadaray necə səsləndirmək istəyər, cavablandırmaq istəyər? Bilirsiniz, bizim həyat tərzimiz dəyişir, doğrudur. Yəni ki, biz bu qədər evdə qalmağa öyrəşməmişik. Amma ki, biz hər şeydə bir optimizm tapsaq, evdə qalanda da o qədər özünü məşğul tutmağa, məşğul eləmək üçün hər bir şey var. Yəni, kitab oxumaq olar, filmlərə baxmaq olar, ailə ilə vaxt keçirmək olar. Mən, məsələn, zövqlə, övladlarımla vaxt keçirirəm. İki oğlum var və indi onlarla bir yerdə dərs eləyirəm, lazım olanda onlarla kitab oxuyuram. Yəni, çalışıram ki, şərait belədirsə, mən evdə olduğum müddətdə, yəni, çalışım ailəmlə daha yaxın olum o baxımdan. Yəni, evdə qalın. Bu da keçəcək. Sadəcə olaraq xahiş edirəm, dinləyin. Hər şey bizim sağlamlığımız üçün, vətəndaşların sağlamlığı üçün edilir. Uğurlar arzulayıram sizə. Təşəkkür edirəm sizə qoşulduğunuza görə. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Tarixən böhranlar həm də fürsət kimi qiymətləndirilib. Karantin rejimində ciddi əməl edənlərin fikirlərini ümumiləşdirsək, bura mütaliə üçün münasib şəraitin yaranması, elə bu barədə yeri gəlmişkən Milli Məclisin deputatı Nigar Arpadarayı da öz fikrini bölüşdü. Film izlənməsinə daha çox vaxtın qalması və digər məsələlər qeyd oluna bilər. Bəs evdə qalıb nəyə baxaq sualına bu dəfə əməkdar incəsənət xadimi kinoşunas Ayaz Salayev təkliflərini səsləndirib. Sözün düzü, bugün bütün dünyanın və dünya ilə bir yerdə yaşadığımız bu mövzuya uyğun film haqqında düşünəndə o mövzuya uyğun film tapmaq çox çətindir. Niyə görə? Çünki bütün filmlərdə qəhrəman evdən çıxır və nəsə başlanır, bu hərəkət edir, bu evdən çıxır. İndi biz bu vaxta qədər yaşamadığımız bir həyatı yaşayırıq və bizdən tələb olunan cəsarət evdən çıxmamaqdır. Bir daha görürsən ki, biz bir millət kimi evdə otura-otura da birləşə bilirik. Evdə oturmaq həqiqətən son dərəcə vacibdir. Hansısa bir əsası olmayan səbəbə görə evdən çıxmaq, yəni aptek olmayanda, market olmayanda, hansısa tənha yaxşılı adama yardım göstər olmayanda, başqa bir səbəbə görə çıxmaq, mənə gəlir ki, bu bir düşmənçilikdir. Bu adam qatildir evdən çıxan. Mən hamıdan xahiş eləyirəm. Vəziyyət həqiqətən çox gərgindir. Evdə oturmaq lazımdır. Amma evdə otura-otura, şükür Allaha, internet hər evində, hər adamın evində var və filmlərə baxa bilir. Elə hallarda mən həmişə böyük italyan rejissoru Federico Fellini'nin Kabiryanın Gecələri filmini məsləhət edirəm. Niyə görə? Çünki orada ümumiyyətlə böyük əsərlərdə həmişə axırda bir ümid verilir. Həmişə ki, nəyəsə mübarizə aparmağa dəyər. Çünki həmişə qabaqda bir ümid işığı var Kabiryanın Gecələri filminə. Baxın, bu qadının hər şey elə bir həlay, hər şey çökür, hər bir bütün həyat haqqında arzulur, amma yenə də bu qəhrəman finalda gülümsənir. Yenə də həyat iradəsi. Bugün bizdən həyat iradəsi tələb olunur. Çünki həqiqətən hamımız nə qədər bugün əsəbləşsək, bilin ki, günlərin bir günündə bu qutaracaq. Bu filmdə mütləq qəhrəman yenə də mübarizə aparır. Yenə də həyata inanır. Yenə də deyir ki, inanır ki, hər şey yaxşı olacaq. Bu insanda o həyat iradəsi var. Həyat iradəsi, yaşamaq iradəsi, Kabiryanın Gecələri filmlə qəhrəmanların qadın qəhrəmanı, dahi aktrisi Julietta Mazzini, onun həyatında bütün xəyalları, bütün inamları məhv olur, amma finalda yenə də gülümsənir.
hem şey insanlara inanır, insanlar da onu hem bir şey aldatır. Hem bir şey. Onun saf, hayat bir yaşama arzusunda bu yaşayır. Ve her zaman o arzusundan insanlar, hayata olan mehabbetinden olan insanlar istifade edip onu aldatır, öz hayrına onu aldatır ama yine de yaşama hazırdır. Yine de hayat uğrunda mübarize yapmaya hazırdır. Sadece bugün bizim mübarizemiz biraz kinodaki, ekrandaki mübarizeden uzaktır. Bizim mübarizemiz evde kapalı bir mekanda oturmaktır. Bəli, Ayaz Salayevin təklifini eşitdik. Yəqin ki, həftə sonu üçün Fellini yaradıcılığı ən yaxşı nümunə ola bilərdi. Bugünlük və bu həftəlik bu qədər. Hörmətli tamaşaçılar, evdə qalaq, sağlam qalaq. Görüşərik.